Avqustun 21-də Prezident İlham Əliyev 1000 megavat ötürmə gücündə olan 330, 220, 110 kilovatlıq Qobu yarım stansiyasının tikintisi ilə tanış olub və 385 megavatlıq Qobu elektrik stansiyasının təməlini qoyub. Azərenerji Açıq Səhmdar Cəmiyyətinin Prezidenti Baba Ərzayev dövlətimizin başçısına məlumat verdi ki, 330, 220, 110 kilovatlı Qobu yarım stansiyasının inşası uğurla gedir. Burada hasil olan elektrik enerjisinin enerji sisteminə ötürülməsi, Bakı və Abşeron yarımadasının elektrik enerjisi təchizatında 500, 330, 220 kilovatlı Abşeron yarım stansiyasının asıllığın aradan qaldırılması, istehlakçıların fasiləsiz və dayanıqlı elektrik enerjisi təchizatının təmin edilməsi, Respublika ərazisində 330 kilovatlı dairəvi elektrik təchizat sxeminin yaradılması üçün bu yarım stansiya müstəsna rola malikdir. Qobu yarım stansiyasının xüsusi özəlliyi ondan ibarətdir ki, bu, Bakıda tikilən ilk 330 kilovatlıq yarım stansiya olacaq və ən əsası ölkənin ən strateji yarım stansiyası olan 500 kilovatlıq Abşeron yarım stansiyasının əvəz edici funksiyasını daşıyacaq. Qobu yarım stansiyasının enerji sisteminə inteqrasiyasının iki mərhələdə həyata keçirilməsi nəzərdə tutulur. Ölkədə enerji təminatının əsaslı şəkildə yaxşılaşdırılması, böyük infrastruktur layihələrinin icrası baxımından mühüm işlər görülüb. Lakin elektroenergetika sektorunun daim inkişaf edən sahə olduğunu, əhalinin artım tempini, sənayeləşmə prosesini nəzərə alaraq, sonrakı dövrdə generasiya güclərinə tələbatın müəyyənləşdirilməsi və onun vaxtında qarşılanması konkret vəzifə olaraq qarşıya qoyulub. 385 megavat gücündə Qobu elektrik stansiyasının generasiya mənbəyi olaraq yaradılması da qarşıya qoyulan mühüm vəzifənin əsas komponentlərindəndir. Stansiyanın tikintisi yaxın illərdə Respublikada fəaliyyətə başlayacaq. Bir sıra qeyri-neft sənayesi obyektlərinin, o cümlədən Ələt qəsəbəsinin yaxınlığında yaradılacaq. Azad iqtisadi zonanın etibarlı elektrik enerjisi ilə təchizatında mühüm rol oynayacaq. Qobu layihəsində dünyanın məşhur şirkətləri yüksək rəy verməklə yanaşı tikintidə yaxından iştirak edir. Qobu enerji layihəsi, o cümlədən 385 megavat gücündə Qobu elektrik stansiyasının tikintisi ölkənin enerji sistemində bir mənbədən asılılığını aradan qaldırmaq, Bakı şəhəri ümumilikdə Abşeron yarımadasının elektrik enerjisi ilə təchizatının dayanıqlığını və etibarlığını maksimum səviyyəyə çatdırmağa hesablanıb. Bu layihənin icrası digər sosial məsələdə də əhəmiyyəti ilə seçilir. Belə ki, Qobu elektrik stansiyası və Qobu yarım stansiyasının işə salınması məşğulluğun artırılmasına tövbə olacaq. Burada 120-dən artıq yeni iş yeri yaradılacaq. Sonra dövlətimizin başçısı energetiklərlə görüşdü. Bugün ölkəmizin elektroenergetika sahəsində növbəti önəmli addım atılır. Qobu elektrik stansiyasının təməl daşını qoyduq. Əminəm ki, bu stansiyanın tikintisi uğurla gedəcək və nəzərdə tutulmuş vaxtda 2022-ci ilin əvvəlində stansiya tam istifadə veriləcəkdir. Bu, bizim enerji potensialımızın gücləndirilməsi istiqamətində çox önəmli addımdır. Stansiyanın generasiya gücü 385 megavattdır. Bu, ölkəmizdə tikilən böyük stansiyalar arasında öz yerini tapacaq. Və bütünlükdə bu stansiyanın çox böyük əhəmiyyəti var. Çünki bu stansiyanın timsalında biz müasir Azərbaycanın ümumi inkişafını görürük. Burada ən müasir texnologiyalar tətbiq ediləcəkdir. Dünyanın aparıcı şirkətləri bizimlə bərabər bu stansiyanın inşasında iştirak edəcəkdir. Eyni zamanda çox güclü beynəlxalq nəzarət olacaq. Stansiya bütün beynəlxalq ekoloji standartlara tam cavab verir. Ona görə ekoloji baxımdan stansiyanın əhəmiyyəti xüsusi qeyd edilməlidir. Burada şərti yanacağın sərfiyyatı da aşağı səviyyədədir. 260 qram energetiklər bilir ki, bu çox aşağı səviyyədədir və bütünlükdə son illərdə görülmüş işlər nəticəsində enerji sistemində şərti yanacağın sərfiyyatı aşağı düşməkdədir. Eyni zamanda itkilərdə
azalır. İtkilərin azalmasına gəldikdə bu stansiyanın əhəmiyyəti ondadır ki, bu Bakı və Abşeron yarımadasının Mingəçevir istilik elektrik stansiyasından asıllığını aşağı salacaq və beləliklə itkilər azalacaq. Çünki Mingəçevir istilik elektrik stansiyası Bakıdan 250 kilometr məsafədə yerləşir və əlbəttə ki, enerjinin ötürülməsi istər-istəməz itkilərə gətirib çıxarır. Eyni zamanda bu stansiyanın əhəmiyyəti ondadır ki, mümkün olan qəzaların fəsadları da azalacaq. Çünki hamımız yaxşı xatırlayırıq ki, 2 il bundan əvvəl Mingəçevir istilik elektrik stansiyasında baş vermiş qəza nəticəsində demək olar ki, Bakı şəhəri, Abşeron yarımadası və ölkəmizin böyük hissəsi işıqsız qalmışdı. Ona görə bu stansiyanın məhz Abşeron yarımadasında inşa edilməsi qəzalardan da bizi sığortalayacaq. Eyni zamanda bildiyiniz kimi son vaxtlar bərpa olunan enerji növlərinə Azərbaycanda çox böyük əhəmiyyət verilir və bu istiqamətdə böyük planlarımız var. Və energetiklər yaxşı bilir ki, bərpa olunan enerji növlərinin geniş miqyaslı inkişafı ənənəvi enerji növlərinin inkişafı ilə bilavasitə bağlıdır. Ona görə bu stansiya enerji dayanıqlığının təmin edilməsi işində də mühüm rol oynayacaqdır. Bütövlükdə bu stansiya enerji sistemimizin təşkilində və gələcək inkişafında çox böyük rol oynayacaqdır. Əlbəttə ki, yeni generasiya güclərinin yaradılması bizim ümumi inkişafımızın təzahürüdür. Çünki enerji sistemimizin müasirləşdirilməsi ölkəmizin ümumi inkişafı ilə uzlaşır və bütün işlər planlı şəkildə aparılır və bildiyiniz kimi infrastruktur layihələri arasında elektrik stansiyalarının tikintisi xüsusi yer alır və deyə bilərəm ki, birinci növbədə biz bu məsələ ilə məşğul olmağa başlamışdıq. Və təsadüfi deyil ki, birinci regionların sosial-iqtisadi inkişafı dövlət proqramında, hansı ki 2004-cü ildə qəbul edilib, elektrik stansiyalarının tikintisi xüsusi nəzərə alınmışdır. Və o gündən bugünə qədər ölkəmizdə 30-dan çox elektrik stansiyası tikilib. Onların arasında əlbəttə ki, böyük stansiyaları mən xüsusilə qeyd etmək istərdim. Çünki bu stansiyalar tikilməsəydi, bugün biz öz enerji potensialımızı bu səviyyə çatdıra bilməzdik. Yadımdadır, birinci regional inkişaf proqramı qəbul olunandan sonra Sumqayıt elektrik stansiyası tikildi 525 MW gücündə. Ondan sonra digər stansiyalar, Cənub stansiyası, hansı ki təxminən 800 MW gücündə stansiyadır. Şimal 2 stansiyası, gücü 400 MW-a yaxın olan stansiyadır. Səngəçəl elektrik stansiyası, onun generasiya gücü 300 MW-dır. Və ölkəmizin müxtəlif yerlərində 5 modul tipli stansiya tikilmişdir ki, o stansiyaların hər birinin generasiya gücü təxminən 90 MW-dır. İndi təsəvvür eləyin, əgər bunlar tikilməsəydi, bugün biz yenə də, necə ki, əvvəlki illərdə idxaldan asılı vəziyyətdə olacaqdıq və öz enerji təhlükəsizliyimizi təmin edə bilməyəcəkdik. Məhz elektroenergetika sahəsinə göstərilən diqqət və ayrılan dövlət sərmayəsi bugün imkan verdi ki, biz tam şəkildə öz tələbatımızı ödəyirik və eyni zamanda bizdə güclü ixrac potensialı yaranmışdır. Və ildən ilə bizim ixrac potensialımız artır, baxmayaraq ki, daxili tələbat artır və 2004-cü ildən bugünə qədər bizim iqtisadiyyatımız və o cümlədən sənaye potensialımız 3 dəfədən çox artmışdır. Ancaq qənaət hesabına, itkilərin azalması hesabına,
və müasir texnologiyaların tətbiqi nəticəsində Azərbaycanda həm generasiya gücləri yaranır, eyni zamanda itkilər də azalmaqdadır. Bütün bu müsbət nəticələrə baxmayaraq, onu da qeyd etməliyəm ki, əfsuslar olsun ki, əvvəlki illərdə yeni tikilmiş stansiyaların və əvvəlki dövrlərdə tikilmiş stansiyaların, o cümlədən bizim və Cənubi Qafqazın ən böyük stansiyası olan Mingəçevir istilik elektrik stansiyasının istismarı dövründə böyük və köbut səhvlər buraxılmışdır. Və vaxtı-vaxtında təmir işləri aparılmamışdır. Stansiyaların müasirləşdirilməsi ilə əlaqədar heç bir addım atılmamışdır. Və Sovet dövründə tikilmiş stansiyalar tənəzzülə uğradı və eyni zamanda 2004-cü ildən bu günə qədər tikilmiş stansiyalarda da generasiya gücləri böyük dərəcədə itirilmişdir. Və məhz bunun nəticəsində səhlənkarlıq, məsuliyyətsizlik və köbut səhvlər nəticəsində 2 il bundan əvvəl Mingəçevir elektrik stansiyasının yarım stansiyasında qəza baş verdi və böyük fəsadlara gətirib çıxardı. Ondan sonra dərhal operativ tədbirlər görülməyə başlamışdır. AzərEnerjinin rəhbərliyi dəyişdirildi və mən göstəriş vermişdim ki, bizim bütün enerji sistemimiz ciddi təftiş edilsin. Və bu təftiş nəticəsində çox xoşa gəlməz mənzərə üzə çıxdı və məhz qeyd etdiyim kimi məsuliyyətsizlik və laqeydlik nəticəsində enerji sistemimizə çox böyük ziyan dəymişdir. Ancaq operativ tədbirlər nəticəsində və cəmi 2 il ərzində görülmüş işlər nəticəsində və ayrılmış vəsait nəticəsində biz bu sahədə çox ciddi irəliləyişə nail ola bilmişik və itirilmiş generasiya gücləri bərpa edildi. Və deyə bilərəm ki, son 2 il ərzində 1300 megavata qədər itirilmiş generasiya gücləri mövcud stansiyalarda bərpa edilmişdir. Ən böyük işlər Mingəçevir istilik elektrik stansiyasında görülmüşdür. Orada 600 megavat generasiya gücü bərpa edildi və bugün 2400 megavat gücündə tam gücü ilə işləyən bu stansiya bizim əsas enerji mənbəyimizdir. Və bu stansiyanın ömrü uzadıldı və bundan sonra 10 illiklər ərzində bu bizə xidmət göstərəcək. Cənub elektrik stansiyasının təmiri nəticəsində orada 200 megavat gücündə bərpa işləri aparılmışdır. Modul tipli stansiyalarda 200 megavatdan çox generasiya gücü bərpa edildi və Mingəçevir və Şəmkir su elektrik stansiyalarında 230 megavat generasiya gücü bərpa edildi. Digər stansiyalarda da işlər aparıldı və bütövlükdə 2 il ərzində biz 1300 megavat itirilmiş gücləri bərpa etdik və bu hesab edirəm ki, çox böyük hadisədir, bu tarixi hadisədir. 1300 megavat gücündə yeni stansiyaları tikmək bizə milyardlarla dollar səviyyəsində başa gələ bilərdi. Ancaq bugün bunları çox məhdud büdcə ilə AzərEnerji səhmana saldı və bugün bu stansiyalara yeni həyat verilmişdir. Beləliklə, son illərdə bu sahədə görülmüş işlər təqdirə layiqdir və bugün təməl daşını qoyduğumuz Qobu elektrik stansiyası da bizim ümumi enerji potensialımızı gücləndirəcək, ixrac imkanlarımızı genişləndirəcək və eyni zamanda bundan sonra daxili tələbatı təmin edəcək. Çünki tələbat artır, Azərbaycan əhalisi artır. Müstəqillik dövründə Azərbaycan əhalisi 8 milyondan 10 milyona qalxmışdır və bu meyllər davam edəcək. Azərbaycanda demoqrafik mənzərə çox müsbətdir. Hər il əhalimiz artır. Bu, ölkəmizdə görülən işlərin əksidir. Çünki insanların yaşayış səviyyəsi yaxşılaşır
ölkəmizdə hökm sürən sabitlik, əmin-amanlıq demoqrafik vəziyyətə bilavasitə təsir edən amillərdəndir. Eyni zamanda sənaye istehsalı da artmaqdadır. Hətta bu il qeyri neft sektorunda sənaye artır. Və deyə bilərəm ki, baxmayaraq ki, pandemiya demək olar ki, bütün ölkələrə, ölkələrin iqtisadiyyatlarına mənfi təsir göstərmişdir. Və hətta bəzi inkişaf etmiş ölkələrdə iqtisadi tənəzzül 10-15-20% səviyyəsindədir. Azərbaycanda bu ilin 7 ayında iqtisadi vəziyyət hesab edirəm ki, qənaət bəxşdir. İqtisadiyyat cəmi 2.8% azalıbdır. Ancaq bunu da nəzərə almalıyıq ki, neftin qiyməti düşüb və bu bizim iqtisadi inkişafımıza mənfi təsir göstərir və eyni zamanda OPEC Plus razılaşması nəticəsində hasilatımız da bir qədər azalıb. Ancaq sənaye sahəsində, o cümlədən qeyri-neft sənaye sahəsində artım var və bu artım bu ilin 7 ayında 13%-dir. Bax, budur bugünkü Azərbaycan reallıqları və bu bir də onu deməyə əsas verir ki, bundan sonra da elektrik stansiyalarının tikintisi və mövcud stansiyaların istismar müddətinin uzadılması işində əlavə addımlar atılmalıdır. Və biz maksimum öz enerji potensialımızdan istifadə edirik və etməliyik. Və sevindirici hal ondan ibarətdir ki, bugün dünyanın ən böyük enerji şirkətləri Azərbaycanda bərpa olunan enerji növlərinin istehsalına maraq göstərir və artıq bu maraq reallaşır. İlin əvvəlində iki böyük beynəlxalq şirkətlə 440 megavat generasiya gücü olan günəş və külək elektrik stansiyalarının tikintisi ilə əlaqədar müvafiq sənədlər imzalanmışdır. Və ümid edirəm ki, ilin sonuna qədər artıq bütün sənədlərin imzalanması başa çatacaq və stansiyaların tikintisinə start veriləcək və 440 megavat gücündə bərpa olunan enerji növlərinin Azərbaycanda yaradılması özü də Azərbaycan dövləti tərəfindən 1 manat pul qoymadan reallaşdırılması bizə olan inamın təzahürüdür. Azərbaycanın gələcəyinə, sabit gələcəyinə, inkişafına olan inamın təzahürüdür. Və onu da bildirməliyəm ki, hal-hazırda bizim Energetika Nazirliyimiz dünyanın ən böyük bir neçə enerji şirkəti ilə danışıqlar aparır və biz bu şirkətlərlə yeni bərpa olunan günəş və külək elektrik stansiyalarının tikintisi ilə əlaqədar danışıqları apararkən hesab edirik ki, istədiyimizə nail olacağıq və xarici investisiyalar bu sahəyə daha böyük həcmdə gələcəkdir. Eyni zamanda yerli və xarici şirkətlərə bildirmək istərdim ki, biz ənənəvi enerji növlərinin istehsalı ilə əlaqədar deməli işlərimizi davam etdirmək əzmindəyik və xarici və yerli investorları istilik elektrik stansiyalarının tikintisinə dəvət edirik. Onları cəlb etmək istəyirik. O cümlədən su elektrik stansiyalarının və digər bərpa olunan elektrik stansiyalarının tikintisinə onları cəlb etmək istəyirik və əgər belə maraq olarsa, hesab edirəm ki, qısa müddət ərzində bu məsələ öz həllini tapa bilər. Çünki bugün Azərbaycanda investisiya qoyuluşu sahəsində çox böyük işlər görülür. Azərbaycanda biznes mühiti yaxşılaşır. Doing Business proqramında biz tarixi nailiyyətlərə çata bilmişik və Dünya Bankı tərəfindən aparılan bu reyting cədvəlində Azərbaycan artıq qabaqçıl yerlərdədir. Eyni zamanda biz dayanıqlı inkişaf baxımından çox böyük irəliləyişə
nail ola bilmişik. BMT-nin dayanıqlı inkişaf indeksinə görə ildən ilə biz mövqeyimizi yaxşılaşdırırıq. Ona görə Azərbaycan bu gün xarici sərmayələr üçün çox cəlb edici ölkə olaraq qalır və bu sahə, elektroenergetika sahəsi hesab edirəm ki, çox böyük maraq doğurur və artıq həyat bunu təsdiqləyir. Bir sözlə, bugün tam əminliklə deyə bilərəm ki, ölkəmizin elektroenergetika sahəsi öz sürətli inkişaf dövrünü yaşayır və bu bizim inkişafımızın əsas şərtidir. Çünki hər bir ölkənin iqtisadiyyatı üçün elektroenergetika sahəsi ən başlıca rol oynayır. Bu sahə inkişaf etməsə, heç bir başqa sahə inkişaf edə bilməz. Ona görə kompleks tədbirlər nəticəsində elektrik stansiyalarının tikintisi, xarici investorların Azərbaycana gəlişi, yarım stansiyalarda aparılan təmir bərpa işləri və yeni yarım stansiyalarının tikintisi, ötürücü xətlərin təmiri və yeni xətlərin çəkilişi, qonşu ölkələrlə yüksək gərginlikli elektrik xətlərinin tikintisi və artıq regional əməkdaşlıq üçün zəminin yaradılması. Bu da çox önəmlidir. Biz Türkiyə, Gürcüstan, Rusiya və İranla bu sahədə çox uğurlu əməkdaşlıq edirik. Hətta enerji dəhlizləri artıq yaradılır və bu məhz enerji dəhlizləri nəticəsində biz ixrac edə bilirik öz elektrik enerjimizi. Və əlbəttə ki, əvvəlki illərin mənzərəsi yada düşəndə bir də görürük ki, bu sahədə tarixi işlər görülür. Çünki vaxtı ilə biz idxaldan tam asılıydıq. Mingəçevir istilik elektrik stansiyası bizim yeganə generasiya mənbəyimiz idi və o stansiya çox bərbad vəziyyətdə idi. Ona görə bu sahə inkişaf etmədən heç bir inkişafdan söhbət gedə bilməzdir. Və biz buna nail ola bilmişik. Onu da bildirməliyəm ki, bu sahədə görülmüş işlər beynəlxalq qurumlar tərəfindən də qiymətləndirilir və təkcə bir rəqəmi deyə bilərəm ki, Davos Ümumdünya İqtisadi Forumunun hesabatında Azərbaycan elektrik enerjisinin əlçatanlıq indeksinə görə dünyada ikinci yerdədir. Təkcə bunu demək kifayətdir ki, bütün bu sahədə əldə edilmiş uğurları biz əhatə edək və bu doğrudan da tarixi nailiyyətdir. Dünya miqyasında ikinci yerdə olmaq özlüyündə böyük tarixi nailiyyətdir. Xüsusilə infrastruktur layihələrinin ən vacib olan sahəsində. Elektroenergetika sahəsində. Bütün bu uğurlar münasibəti ilə Azərbaycan energetiklərini mən təbrik edirəm, yeni uğurlar arzulayıram. Əminəm ki, Qobu elektrik stansiyası vaxtı-vaxtında 2022-ci ilin əvvəlində istifadə veriləcək və biz bu stansiyanın açılışını qeyd edəcəyik. Sağ olun. Azərenerji Açıq Səhmdar Cəmiyyətinin əməkdaşları Orxan Azadxanov və İbrahim Məmmədov qeyd etdilər ki, əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan Azərbaycan elektroenergetika sistemi Prezident İlham Əliyevin diqqəti sayəsində çox sürətlə inkişaf edib. Onlar elektroenergetikanın inkişafına göstərdiyi diqqətə görə dövlətimizin başçısına energetiklər adından minnətdarlıqlarını bildirdilər. Bu sahədə çalışanların daim qayğı ilə əhatə olunduqlarını vurguladılar və göstərilən yüksək etimadı əməli işlərlə doğruldacaqlarını dedilər.